Salam, sizlerin Dolmuş Tarix Assur kanalında hoş gördük. Mən əvvəlki bölümlərdə Mart ayının etimoloji təhlilini vermişəm və daha sonraki bölümlərdə Nisan ayının adının hansı səbəbdən yaranmasının izahını verdim və həmçinin aprel ayının adının etimoloji təhlilini verdim. Bu bölümlərdə qeyd etdim ki, günümüzdə Türkiyədə də ay adı kimi istifadə olunan Nisan ayının adı əslində səməni sözünün etimoloji kökü olan su ama sözünün ters kombinasiyası kimi formalaşmışdır. Su ama ve onun ters kombinasiyası olan nas, mas kökü ve nisan sözü de bu kökdəndir. Biz səməni nə vaxt qoyuruq? Türk gələnəklərində martın əvvəlində səməni qoyulur ve martın 21-i, 22-si Novruz bayramı qeyd olunur. Əvvəlki bölümlərə baxmayanlar üçün deyim ki, dilçilər, tarixçilər Novruz sözünü fars dili ilə bağlayır və bu sözün Nüyü və Rus söz kökləri ilə bağlı olduğunu deyir. Lakin mən əvvəlki bölümlərdə Novruz sözünün eni, qor, as kökündə formalaşıb yenidən qorun, yəni günəşin işıqlanması, canlanması mənasındakı söz köklərindən formalaşması haqqında danışmışam. Bu bölümlərə baxmayanlar bir zəhmət həmin bölümlərə baxsın. Çünki mənim bu günü danışacaqlarım və daha sonraki bir neçə bölümdə danışacaqlarım bu bölümlərin üzərinə qurulub. Xatırladım ki, mənim danışdıqlarım son 10 minilliklərdə baş verən tarixi etimoloji proseslərin nəticəsi kimi yaranmış sözlər, inanclar, kültürlərlə bağlıdır. Və bu səbəbdən də mən hər dəfə əvvəl dediklərimi xatırlatmaq məcburiyyətində qalıram. Biz səməni sözü və onun kökü olan su ama kökünü min illərdə yaratdığı kültləri, inancıları daha bitirməmişik. Qəribə bir hal var. Bir qrup insan səməninin onlara aid olduğunu iddia edir. Türklərin əlindən alaraq. Və bunun əksinə Türk dünyasında olan müsəlmanların, İslam əhlinin bir qrupu isə səməniyə qarşı sanki bir savaş elan edir. Bu savaş niyə baş verir? Niyə səməniyə qarşı belə bir qarşı durma var? Səməni özlüyündə nə qədər İslam'a qarşıdır? Daha doğrusu Qurana qarşıdır. Bütün bunlar təhlil olunmalıdır, müzakirə olunmalıdır. Bəzi dindaşlarımız səməni zərdüşlük dini ilə bağlayır. Bunu deyənlər özləri zərdüşlük haqqında nə qədər bilir? Və bunu qoyaq kənara. Səməni Novruz atributları zərdüşlük dini ilə mi bağlıdır? Mən əvvəlki bölümlərdə dəfələrlə göstərmişəm ki, bahar, yazın gəlişi, səməni, tarix başlanğıcından, insanlığın başlamasından üzü bugünə gələn bir prosesdir. İnsanlar təbiətin yenidən oyanmasını, canlanmasını ifadə etmişdi. Yaşlılar bunu yeni nəsillərə ötürmüşdü. Və bu ötürmənin yadda qalması üçün bu bayramlaşmışdı. Müqəddəsləşdirilmişdi. Amma bu müqəddəsliyin içində olan atributların heç biri dinə, Allaha, onun Quranına qarşı olan proseslər deyil. Martın 21-dən sonra təbiət canlanmır mı? Ölmüş torpaq yenidən dirilmir mi? Bitkilər yenidən cücərmir mi? Biz cücərdilən səməniyə qarşıyıq, yoxsa cücərən təbiətə qarşıyıq? İnsanlar cücərən o təbiətə su ama, səməni demişdi. Və onu da atributlaşdırıb özləri buğdanı cücərtmişdi. Təbiətin martın 21-də oyanmasını, dirilməsini, canlanmasını göstərmək üçün, yeni nəsillərə öyrətmək üçün. Biz qədim Misir tarixinə baxdıqda görürük ki, burada arpaya şama və ya sama deyilir. Səməni sözü ilə eyni kök olan bir söz. Su ama. Qədim Misirdə tanrılardan birinin adı Asiris idi. Və onun arvadının, xanımının adı isə Susu idi. Mən bu haqda qarşıda ayrıca danışacağım. Asiris sözü bizim dilimizdə olan sarı sözü ilə eyni kökdür. Sarı nədir? Günəşin rəngidir. Və Asiris də əslində günəşi təmsil edir. Susu isə yeri təmsil edir. Necə ki, biz Misir tarixindən əvvəl var olmuş Şümer tarixinə baxdıqda da yenə burada günəşin Tamuzi ilə ifadə olunduğunu, yerin isə innanla, yəni nənə ilə, mama ilə, ama, ana ilə təmsil olunduğunu görürük. Yəni qədim insanlar günəşə və yerə olduqca böyük əhəmiyyət vermişdi. Bəlkə biz unutmuş ola bilərik. Bizim yaşamağımız, var olmağımızın əsas səbəbi nədir? Günəş, yer
və onun üstündə olan su. Bax, bütün inanc və kültlər də bunun üzərində formalaşır. Və rəsmi tarix bizə deyir ki, qədim insanlar günəşə tanrı deyib, yerə tanrıça deyib. Bu nə qədər doğrudur? Qədim insanlar onları ayrı-ayrı tanrı kimi mi ifadə edib, yoxsa tanrının sifətləri kimi ifadə edib? Bu ayrılıqda müzakirə olunmalıdır. Və mənim hədəfimdə olan, qarşımda olan mövzular bir-bir təhlil olunduqdan sonra, vaxt olsa, qismət olsa, bu haqda da ayrıca danışacağım. Lakin biz ümumilikdə nə görürük? Qədim insanlar günəş və yerin bağlılığını daim göstərməyə çalışmışdı. Təbiətin və həyatın var olmasının əsas ünsürü kimi bunları göstərmişdi. Və günəşə tanrı, yerə isə tanrıça demişdi. Bu ayrı bir tanrı mıydı, yoxsa Allahın, tanrının sifəti miydi? Bunu qoyaq bir kənara. Və Misirdə də yenə eyni ilə günəşi təmsil edən Asiris var idi, tanrı olaraq, hansı ki biz ona sarı deyirik. Və bir də yeri təmsil edən Susu tanrısı var idi. Susu tanrıçasının adının etimologiyası nədir? Səməni sözündə olan su kökü. Və onların sərdabəsində mütləq qabın üzərində arpa cücərdilirdi. Demək ki, səməninin cücərdilməsi yalnız zərdüşlü ilə bağlı deyilmiş. Misir tarixində də səməninin cücərdilməsi prosesi kültü var imiş. Səbəb, tanrını tanrılara bölən mədəniyyətlər mi səmənini formalaşdırıb, yoxsa səməni daha qədim bir kült, bir inanc idi? Növbəti nəsillər, yaranan yeni mədəniyyətlər, həmin kültü, inancı mənimsəyərək öz inanclarının içində göstərmişdi. Lakin ümumilikdə biz nəyi görürük? Demək ki, səməni Misir tarixi ilə bağlı deyilmiş, zərdüşlüklə bağlı deyilmiş, ondan da əvvəl olan bir mədəniyyət, bir kült, bir inanc imiş. Misir tarixini formalaşdıran topluluq birdən-birə mi var oldu? O ehramlar, sərdabələr birdən-birə mi tikildi? Onu var edən topluluq daha əvvəl sadə bir həyat yaşayırdı. Amma hər il mütləq nəyi yaşayırdı? Qışdan sonra baharın gəlişini və həmin baharın gəlişində səməni qoyub. Və biz bunun izini Misir tarixində də görürük, Zərdüşlük tarixində də görürük. Tək bunlardır mı? Mən növbəti bölümlərdə Rus-Slavyan xalqının dilində belə səməni sözünün, kültünün, inancının olduğunu göstərəcəm. Bugünü, bu videonu bitirməmişdən əvvəl bir xahişim, bir ricam var. Düşünün, düşünək, biz niyə səməniyə belə düşmənik? Bu təsadüfən mi baş verib? Yoxsa hansısa manipulyasiyalar vasitəsilə bizə təlqin olunub ki, biz səməniyə düşmən olaq? Çünki biz səmənini qəbul etmədikdə, səmənini unutduqda, keçmişdən gələn min illərin izini itirəcəyik. Bir bu günü qərəzli formada təhrif olunmuş tarix var. Və bir də qədim mədəniyyətlərdə inancları təhrif olunmuş xalqlar var. İstər ateist olaq, istər deist olaq, istər inancılı biri olaq. Tarixdə baş verən bu təhriflər necə baş verdi? Necə oldu ki, Misir tarixində tanrı və tanrıçalar var? Necə oldu ki, Şumer tarixində tanrı və tanrıçalar var? Doğrudan mı bütün tanrı və tanrıçaların kökü Şumer tarixindən başlayır? Şumerlərin bir əvvəlki dönəmi olmuyor mu? Bütün dinləri Şumerlərə bağlayan kəslər. Bu dəfə də sizə səslənirəm. Tarixin Adəm və Həvva ilə başlamasına inananlara gülürsüz. Amma bütün tarixin də Şumer ilə başlamasına inananda aranızdakı fərq nədir? Yenə deyirəm, mən kimsənin dininə və ya dinsizliyinə qarışmıram. Amma hər kəsə məsləhət gördüyüm fikir, ideya budur ki, gəlin tarixi doğru oxuyaq. Və bu zaman tarixdə baş verən prosesləri, ayrılmaları gördükdə ən azından doğru tarixi tək bir tarixin olduğunu və bu tarixdə yaşayan toplulukların necə ayrıldığını və ümumilikdə bizim haradan haraya gəldiyimizi görə bilərik. Və
Məsəlçün biz bugünkü videoda gördük ki, sən demə, səməni sözü yalnız türklərə aid olan bir kült deyilmiş. Və ya iddia olunduğu kimi, kürtlərə və ya farslara aid olan bir kült deyilmiş. Səməni kültü zərdüşlüklə düzərməyib. Sən demə, bu kült Misirdə də varmış. Hətta yeni fonetika ilə səməni, səma, şəma. Tanrı Asiris'in sərdabəsində sən demə arpa cücərdilirmiş. Şumerlər Martın 21-inə təsadüf edəcək ilk aya Nisan ayı deyib. Səməni, su ama və onun tərsi olan Nas, Mas kökündən Nisan. Demək ki, səməni Şumerlərdə də olub. Və səməni sözü su ama və ya ama su formasında olub. Bilqamisin anasının adı nədir? Ninsu idi. Bütün bunları bilmək bizə nəyi verəcək? Gəlin növbəti bölümdə Rus Slavyan xalqlarının dilində olan bir sözün təhlilinə aparaq. Ruslar anaya nə deyir? Mama və ya mat. Mat nə demək? Növbəti bölümdə görüşərik. Mən Rəşad Tahiroğlu unudulmuş tarixin izi ilə sizinlə.